Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Əməkdar mədəniyyət işçisi, tanınmış teleaparıcı Zaur Baxşəliyev yenidən tələbə olacaq. Bakupostas xəbər verir ki, o bu barədə sosial şəbəkə hesabında etdiyi paylaşımda bildirib. Aparıcı Zenit xaricdə təhsil mərkəzi ilə universitetə qəbul olunması barədə məlumatı izləyiciləri ilə bölüşüb. Mən heç bir imtahan vermədən Moskva İdarə Etmə Akademiyasının hüquq fakültəsinə qəbul olundum. Baxşəliyev qeyd edib ki, 1998-ci ildə orta məktəbə əla qiymətlərlə Azərbaycan Beynəlxalq Universitetinin jurnalistika fakültəsini isə qırmızı diplomla bitirib.